bayatılar. Dağlara çen düşüftü, saçıma dən düşüftü. Tanrı məni quş eylər, ya da vətən düşüftü. Göydə bulut silinməz, ürəklər var bilinməz. Yağı düşmən min olsa, torpağımız bölünməz. Mənə vətən qalandı, sənə vətən qalandı. Biz gedirik dünyadan, yenə vətən qalandı. Əzizim vətən yaxşı, geyməyə kətan yaxşı, gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Dağlarda çən görmüşəm, baharı şən görmüşəm, vətəni gen görmüşəm, bayrağına baxanda. Kanala abunə olun, bizimlə qalın, hələlik.